Dəyərli YouTube kanalımın izləyiciləri, növbəti bir mənzildə hamınızın qarşınızdayam. Bu gün sizə Yasamal rayonu Yeni Yasamal qəsəbəsinin düz mərkəzində Bravo Marketin yaxınlığı Dadaş Bünyadzadə küçəsi, Yasamal Mall və Rahat Marketin yanında 17 mərtəbəli binanın 15-ci mərtəbəsində qanuni 4 otaqdan 3 otağa düzəlmə, geniş ölçüyə malik qonaq otağı olan kupçalı bir evimizi təqdim edəcəm. Xahiş olunur təqdimatdan öncə kanala abunə olmağı, videonu bəyənməyi unutmayın. Yerçəkər skvaznov bir mənzildir, gün düşəndir, qarşısı açıqdır. Həm binanın həyətinə, həm də şəhər istiqamətinə baxışı mövcuddur. Mən keçəcəm mənzili sizlərə təqdim edəcəm. Baxın, burada giriş qapısıdır. Baxın, belə bir giriş qapısı var. Daxil olduqda belə bir dəhliz hissə bizi qarşılayır. Baxın, belə bir dəhliz hissə var. Soldan sağa doğru olaraq mən sizə mənzili təqdim edim. Baxın, burada mənzilin tualet hissəsi yerləşir. Baxın, belə bir tualet hissəsi var. Təmizləmək lazımdır, mənzili qeyd edim. Bir də yüngül, əgər istərsinizsə, kosmetik əl də gəzdirə bilərsiniz. Döşəmə parketdir. Belə bir geniş kvadrat ölçülü bir zalı var. Baxış istiqaməti şəhərdir. Gün çıxan istiqamətindədir. Şərq istiqamətinə baxır. Baxın, zalında da döşəmə də ümumiyyətlə mənzildə parketdən istifadə olunub. Burada mənzilin hamam otağı yerləşir. Baxın, belə bir hamam otağı var. Hamam tualet 2 ədəddir, qeyd edim. Burada mənzilimizin əsas yataq otağı yerləşir. Baxın, belə bir gözəl əsas yataq otağı var. Eyvana çıxış var. Hal-hazırda gün batana doğrudur. Gün batanda bu tərəfdən qərb istiqamətindən buradan düşür gün. Gün çıxanda isə qonaq otağından düşür. Belə bir yataq otağı yerləşir burada. Burada mənzilin mətbəx hissəsidir. Mətbəxdən də az öncəki eyvana çıxış mövcuddur. Baxın. Burada isə mənzilin uşaq yataq otağı yerləşir. Burada kifayət qədər geniş sahəyə malikdir. Qazı, suyu, işığı daimidir binada. Mənzil 17 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Binada 2 lift var, geniş həyət var, yeraltı dayanacaq var. Yeni Yasamalın ən gözəl binalardan biri sayılır. Dadaş Bünyadzadə küçəsindədir. İnşaatçılar metrosuna çox yaxın bir ərazidədir. Mənzil haqqında ümumi məlumatı və qiyməti sizlərə qeyd edəcəm. Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Dadaş Bünyadzadə küçəsi, indiki adı ilə Murad Mirziyev küçəsində Rahat Market və Yasamal Molun yanında, köhnə adı ilə desə Bəyaz Marketin yanında şəhərə gözəl mənzərəsi olan qanuni 4 otaqdan 3 otağa düzəlmə kupçalı bir mənzili sizlərə təqdim elədim. Qiymət 285 min manat qeyd olunur və real alıcıya endirim də nəzərdə tutulub. Mənzil haqqında bu qədər. Növbəti çəkilişlərdə görüşənədək Allah alana və satana xeyir versin. Sağ olun, salamat qalın.